Hoş gəlmisən, can qardaş. Evimizin fasad görünüşünü çəkdim. Salam hörmətli izləyicilər, hamınızı salamlayıram. Yavaş keç. Deməli, özüm bilə-bilə çöldən çəkdim bizə fasadını göstərdim. Belə bir 3 mərtəbəli həyət evimiz çıxıbdı satdıq. 3 mərtəbəlidir. Prospekt yolu Heydər Əliyev adına prospektə, Xırdalan rayon həmişə kimi Hı -hı. çox yaxındır. Demənalda səbə 5 dəqiqəlıq piyada gedirsiniz, oradan da bütün avtobuslar Bakı şəhəri istiqamətində gedir. 20 Yanvar, Memar Əsəmov və s. Evimizin start qiyməti qiymətində deyirəm. Bu belə bir, yəni oturub durmağa həyəti var balaca. Maşın da girir həyətinə, hörmətli izləyicilər. Evin altı deməli garajdır. Görürsüz, birbaşa maşını salırsınız evin altına. Yəni maşın girir həyətinə. Sənəd kupçadır, evin çıxarışı var. 2.3 5 otaqlıdır. 5 otaqlıdır. Start qiymət 92.000 manat hürmətinizədir. Qutarıbdır. İndi elə belə ki, içini təmizləməyiblər də. Materialların artıq materiallarından qalıbdır. İndi təmizlənəcək hamısı. Tərtəmiz sizə təhvil verəcək. Deməli bax bura girən kimi bura yəni qaz xətti zadı çəkilib. Buranda mətbəx eləyə bilər əgər istəsə. Bir də ikinci mərtəbədə də özün mətbəxi var. Bu evin ən böyəcəlliyi odur ki, sənədi var. 3 mərtəbəli. Bir də Heydər Əliyev adına prospektə yaxındır. Gördünüz bura göstərir. Prestiplidir, metlaxdır yer. Qalxaq ikinci mərtəbəyə. 2 İki otaq ordadır ikinci mərtəbədə. 3 otaq da 3-cü mərtəbədə. Gəl. Kim alsa Allah xeyir versin. Sənədli sübutdir. Təlahlı da vuruldu, hələ lakını yəgəlir. Kəskin iyi var. Bura hamam tualetidir. Bura mətbəxidir. Quxması burdadır. 1-ci mərtəbədə də quxuna eləyə bilərsiz. Yəni xəttər tikilib, çəkilibdir. Hə, bura qonaq otağıdır. Təzə tikilmiş evdir. Yəni yaşayış olmayıb. Bu da ikinci otaqdır. 2 İki dənə də balkonu var. Bir bu balkondur, bir də 3-cü mərtəbədədir. Ha. Hə. İndi də qalxaq 3-cü mərtəbəyə bir də oradan da çəkinmə göstədim sizə. ə qalxaq üçüncü mərtəbəyə hörmət deyicisiz. Bir də üçüncü mərtəbədə də 3 dənə otaqdır. Ora da baxaq və təqdimatımız onla da yekunlaşır. Bu da üçüncü mərtəbədir. Üçüncü mərtəbədə də hamam tualeti var. Hamam tualeti burdadır axsırı yoxdur, özünüz qoyduraçsınız. Bu birinci otaqdır. Lakı təzə vurulubdur. Bu ikinci otaqdır, qonaq otağı 3-cü mərtəbədə. Yəni ümumilikdə 5 otaqdır. Bu da axıncı 3-cü otaq, 2-ci mərtəbədəki. Burdan da evimizin eyvanı var. Evimiz ön cəlgədədir. Dalanda döyürük. Kim asalla xeyrə versin. Zəng eləyin, gəlin. Alın, xeyrə qoturun içində. Toy bayram eləyin, nə bilim, yaxşı xeyir işlər eləyin. Çəkdim sizə bu günlə 3 mərtəbə ev göstərdim, təqdim elədim. Buyurun. Bu günə bu qədər sağ olun, minnətdaram.